Müasir dövrdə psixologiya sahəsi ilə bərabər insanların inkişafını dəstəkləyən yeni sahələrdən biri də coaching sahəsidir. Coaching məna olaraq birini bir yerdən başqa yerə aparmaq kimi izah olunur. Ümumilikdə insanların həyatlarında müsbət dəyişikliyə yol açan, onları indiki vəziyyətindən olmaq istədiyi vəziyyətə çatdıran könüllü və şüurlu inkişaf prosesidir. Əslində, hər bir insan bacarıqlı və yaradıcıdır. Sadəcə nə istədiyini bilməyən, öz gücündən, potensialından xəbərsiz olan insanlar var. Coachingin əsas məqsədi bu xidməti alan fərdin özünü daha yaxından tanıması, inamının və motivasiyasının artırılması, əngəlləri aşaraq bacarıq və imkanlarının inkişaf etdirilməsidir. Həmçinin düşüncə, davranış və addımlarının məsuliyyətini öz üzərinə götürərək şəxsi və iş həyatlarında nizam-intizam yaratmaqdır. Coach kimdir? İnsanların həyatının istənilən sahəsində dəyişiminə kömək edən mütəxəssisdir. Keçmişi deyil, gələcək hədəflərə fokuslayandır. Yanlış və doğruları göstərərək fərqli baxış bucağı yaradandır. Motivasiyanı artıraraq potensialın ortaya çıxmasına dəstək olandır. Mühakiməsiz, məcburiyyətsiz, idarə etmədən dinləyən və anlayandır. Coach ona müraciət edən fərdin probleminə uyğun doğru suallar verərək, həll yolunu düşünərək, analiz edərək özünün tapmasını təmin edir. Həyat missiyasının nə olduğunu tapmaqda, insanın özünün bu dünyadakı roluna uyğun yaşamasına dəstək olur. Gizli bacarığının, əsl potensialının nə olduğunu bilməsinə, güclü tərəflərinin ortaya çıxmasına şərait yaradır. Emosiyalarını idarə etməsinə, mənəvi rahatlığına çatmasına kömək edir. Sağlam və balanslı həyat tərzi yaşamağı seçənlər üçün faydalı vərdişlər qazandırır. Yeni baxış bucağı yaradır, ruhlandırır, motivasiya verir, stimul yaradır. Sosiallaşmağa, ünsiyyət bacarıqlarının artırılmasına, fərdin cəmiyyətdə öz sözünü deməsinə dəstəkçi olur. Doğru hədəf qoymağın və ona necə çatmağın yollarını göstərir. Fərdin özünü inkişaf etdirməsini, dəyişimə addım atmasına vasitəçi olur. Uyğun iş seçimi etməyində, karyera qurmağında qərar verməyinə kömək olur. Coaching görüşləri sessiya şəklində aparılır. Müştərinin istək və arzularına uyğun hədəflər qoymaq, doğru qərarlar qəbul etmək, planlı bir şəkildə birlikdə nəticə əldə etməsi təmin edilir. Müddət müxtəlif ola bilər, bəzən cəmi bir görüşdə insan axtardığı suallara cavab tapır, problemini həll edir. Hər bir görüşün mövzusu ayrıca müəyyən edilir. Həftədə bir və ya iki dəfə olmaqla 60-90 dəqiqəyə qədər çəkir. İlk sessiyada tanıma, dəyərləndirmə, güvəndə hiss etmə, davranış və münasibətləri, coachun enerjisi və s. uyğunluğu yoxlanılır və ona görə qərar verilir. Gizlilik coach və müştəri arasında olan məlumatların, geri bildirişlərin icazəsiz paylaşılmaması haqqındadır. Müqavilə hər iki tərəf arasında yazılı olaraq bağlanır. Bura şəxsi məlumatlar, sessiya vaxtları, keçiriləcək məkan, üz-üzə və ya onlayn forması, ödəniş və s. daxildir. Gördüyümüz kimi, coachluq prosesi tam ciddi şəkildə həyata keçirilən bir xidmət olaraq qəbul edilir. Coaching sessiyaları müxtəlif formalarda aparılır. Fərdi, qrup, komanda şəklində. Fərdi olaraq müraciət edən şəxs istədiyi məsələsini coachla təkbətək həll edilməsini üstün tutur. Qrup coachluğu iki və ya daha çox şəxslə birlikdə konkret bir mövzu üzərindən aparılır və ya hər qrup üzvü fərqli mövzularda öz istədiyi məsələsini müzakirə edir. Bu zaman hər şəxs öz potensialını ortaya çıxarır, zəif güclü tərəflərini görür, ən önəmlisi məsələnin həllini özləri tapır. Komanda coachluğu komandanı bir hədəfə doğru motivasiya ilə hərəkətə keçirərək nəticə almasına kömək edir. Coachun əsas işi qrup üzvlərinin bacarıqları və öz məsuliyyətləri daxilində onları əsl hədəflərinə doğru aparmasıdır. Məqsəd bir araya gələn ümumi bir qrupla irəliləmək, əngəlləri aşaraq
fərqindəlik yaratmaqla həll yoluna çatmaqdır. Hər üç halda nəticə əldə edilməsi mütləqdir. Coaching dünyada yeni bir sahə olduğuna görə bəzən digər oxşar sahələrlə qarışdırılır. Bunlar hansılardır? Onu müqayisə edək. Mentor, coach. Hər ikisi potensialı ortaya çıxarmaq, hədəfə doğru irəliləməyə kömək edir. Mentor daha çox şəxsi təcrübəsinə uyğun metodlarla tövsiyə verir. Hədəfə daha tez çatmaq, çətinliklərdə az xəta edərək insanı hərəkət etməsinə təşviq edər. Coach fərdin qərarını özü verməsi ilə məsuliyyəti öz üzərinə götürməyə vasitəçi olur. Mentor ehtiyac olanda, coach isə konkret müddətli işləyir. Psixoterapevt coach. Psixoloq fərdin emosional problemini həll edir. Diaqnoz təyin edərək terapiya edir. Keçmişə bağlı depressiv psixi mövzuları nəticə yönümlü həllini dəstəkləyir. Coach müalicə etmir. Tam sağlam düşüncəli fərdlərlə işləyir. Gələcək hədəfli inkişafı dəstəkləyən prosesi yerinə yetirir. Konsultant coach. Hər ikisi dəyişim üçün inkişafı aparmağa fokusludur. Konsultasiya edən şəxs nə ediləcək mövzusunda hazır fikirlər verərək problemin həllini taparaq nəticəyə aparır. Coach isə müxtəlif suallar verərək bu problemin həlli üçün nə etmək lazımdır? Cavabı fərdin özünün tapmasına kömək edir. Konsultant işi həll edir, coach daxildən dəyişimə nail olur. Coach dostluq. Hər ikisi dinləmə, anlama bacarığına sahibdir. Güvən uyğunluq yaradır, dəyər verir və zamanını ayırır. Dostluqdakı fərq hədəfin olmaması, arzu, istək və ya problemin söhbət şəklində davam edib bitməsidir. Coachluqda isə fərdin konkret istəyini hədəf alaraq, söhbətə müddət təyin edərək hərəkətə keçməsinə yardımcı olur. Nəticə olana qədər birgə addımlayır. Fərqləri müqayisə edəndə, coach insanlara qərar və seçimlərində öz yolunu tapmasında, özlərinin kəşf etməsində ayna effekti yaradaraq sadəcə kənardan müşahidə və analizlərlə şəxslərin uğurlu nəticə almasını təmin edir. Coaching hər insanın həyatında olması lazım olan professional bir dəstəkdir. Coachla işləmək isə müəyyən bir məqsədə çatmağı, həyatda və işdə yeni müsbət nəticələrə nail olmağı əhatə edir. Olduqları yerdən olmaq istədiyi yerə çatmaq arzusunda olan, həyatında dəyişim istəyən hər kəsin ən yaxşı yol bələdçisidir. Coaching xidməti fərdi inkişaf sahəsində getdikcə daha da önəmli yer tutmağa davam edir və coachların sayı günü-gündən artır. Hər hansı bir məsələ ilə bağlı coacha müraciət edən insanlar isə bir sual düşündürür, görəsən hansı coachu seçim. Bununla bağlı fikir bölüşmək istəyirəm. İlk olaraq şəxsin coaching təhsili aldığına dair təsdiqləyici hər hansı bir sənədi olmalıdır. İkinci, ekspertliyi barədədir. Coach məşğul olduğu sahədən nə qədər məlumatlıdır? Təcrübələri, etdiyi sesiyalar və ya hər hansı bir proqramlardan sonra geri bildirişləri var, yoxsa yoxdur, bununla bağlı nəticələr analiz edilir. Üçüncü, ən önəmli məqam, özümüzə uyğun olub-olmadığına, dəqiq desək, enerjisinə diqqət edilir. Bizə xoş gəlir, yoxsa gərginlik hissi verir, ona baxılır. Həmçinin səsi, davranışı, səmimiyyəti, qarşı tərəfi dinləməsi, anlaması da bu uyğunluğa aid edilir. Əgər bu üç bənd müsbət cavab gətirirsə, o zaman coach seçiminiz uğurlu ola bilər.